Sərvər, bugün səni çox kefsiz görürəm. Nə olub? O olubdur ki, atan səni bir özgəsinə ərə vermək istəyir. Kim deyir onu? Mən deyirəm. Doğru yerdən bilmişəm. Bəs atam mənə heç bir söz deməyib. Ola bilsin ki, bugün deyər. Bir də o sənə nə deyəcək? Sənin borcun onun sözünə qulaq asmaqdır. Yox, yox. Qoy məni öldürsün. Mən yalnız səni sevirəm. Axı o kişi məndən dövlətlidir. Cəhənnəmə olsun. Məndən gözəldir. Çox mənə lazımdır. Məndən cavandır. İstəyir lap uşaq olsun, lazım deyil. Yalan deyirəm. Yalan deyirəm gözəlim Gülnaz. Doğrudur, o kişi məndən 1000 dəfə dövlətlidir. Amma özü qocadır. Azından bir 50 yaşı var. Görsən qorxarsan. Mən elə bugün səni sevdiyimi atama deyəcəyim. Yox Gülnaz. Sən mən deyənə qulaq as. Atana heç bir söz demə. Mən bilirəm ki, atanın pula çox ehtiyacı var. O istəyir ki, səni məktubada verib, əvəzində pul alsın. Əgər söz atsa, dinən ki, özün bilərsən. Sonra sənin işin yoxdur. Mən bu işə bir təhər çəkərəm. O gün olaydı ki, sizin toyunuzda sizə oynayaydı.